Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Ev yerləşir Zabrat 1 qəsəbəsində. 192 nömrəli məktəbə və Araz Marketə yaxın məsafədədir. İmumi sot yarım torpaq sahəsində inşa olunub. 2 otaqdan ibarətdir. Yerdən kürsülüdür. Kanalizasiya sistemi mərkəzidir. Sənədi kupçadır. Daxil olaq evə. Evin qiyməti 45 min manat, real alıcıya indirim mümkündür. Bura giriş hissəsi və mətbəxi. Sağ tərəfdə. Bura evin dəhliz, dəhlizdən də otaqlara paylanılır. Sağ tərəfdə bir yataq otağı, pol laminatdır. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və burada qonaq otağı. Qiyməti 45 min manat. Sənədi kupçadır. Evin yerləşdiyi yer Sabunçu rayonu Zabrat 1 qəsəbəsidir. Araz Marketə və 192 nömrəli məktəbə yaxın məsafədədir. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.